Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Azərbaycan Silahlı Qüvvələri Abdalqaraf hissəsində təxminən 4 kilometr irəliyib. Kan kəndinin şimal-şərq Harıf kəndi istiqamətində yerləşən bu yüksəklik ətraf əraziləri rahat müşahidə etmək və bu istiqamətdə irəliləmək üçün ordumuz üçün olduqca vacib strateji əhəmiyyətə malikdir. Sözü gedən videonu sizə təqdim edirik. Deməli, bax, mən hazırda, bax, 1300 67-dəyəm yüksəklikdə. Bax, bunun qabağındakı kənd Harov kəndidir. Bax, Harov kəndində, bax, orada hal-hazırda görünür, bunların tabu dayaq məntəqəsidir, texnikalar orada. Bax, bu arxadakı Xan kəndidir. Görünür buradan Xan kəndi və bax, orada da Şuşa şəhərdir. Baş altının üstündə Şuşa şəhərdir. Bu dağın arxasında da deməli Şuşa kənddir. Daha belə burada olan mövqelərdə də bunların yerləşməsidir. Xan kəndi, bax, qanlanma var, insanlar yazır ki,